Axşamınız xeyir, hörmətli futbol saatı izləyiciləri. Premier Liqanın ikinci turu arxada qaldı və futbol saatı da bu mövsüm ikinci dəfə sizin görüşünüzə gəlir. Təbii ki, gündən Premier Liqa oyunlarıdır. Ancaq bundan öncə Neftçinin Çempionlar Liqasındakı çıxışına və Avroliqadakı planlarına da toxunacaq. Təbii ki, bütün bunları qonaqlarımızla müzakirə edəcəyik. Qonaqlarımız isə həmişə olduğu kimi məşqçimiz Aslan Kərimov, Fanataz'ın baş redaktoru Əli Sahib və Xəzər TV-nin əməkdaşı Emin Abbasovdur. Hamınızı salamlayıram, xoş gəlmişsiniz. Neftçi Çempionlar Liqasının 3-cü təsnifat mərhələsində cavab oyununa çıxdı və bu dəfə 2-2 hesablı bərabərliklə ayrıldı. Flavinho, Jules Svoboyn ötürməsi, Kanales və gol! Bu David İmamverdiyevdir. Bəli, Neftçi göründüyü kimi, yəni bilindiyi kimi 0-4 hesablı məğlubiyyətin əvəzini Bakıda çıxa bilmədi. Yəni bu dəfə uduzmasa da qalib də gələ bilmədi. Aslan, necə dəyərləndirsən? Təbii ki, çətin idi 0-4-ün əvəzinə çıxmaq, amma 2-2 hesablı ilə bitən oyunu bir dəyərləndirərdiniz, Əmin Tomas? Yox, bilirsiniz, yəni birinci oyunun hesabı artıq ikinci oyuna diktə eləyirdi ki, yəni oyun necə gedəcək? Yəni bilinirdi ki, artıq rəqib 4 topdan sonra yəni daha da böyük qüvvə sərf etməyəcək, əsasən müdafiə fikir verəcək. Amma yəni Neftçini tərifləmək lazımdır ki, doğrudan da əzimkar 4-0-dan sonra psixoloji olaraq futbolçular özlərinə gəlməyə də bilərdilər. Yəni həm məşqçilər korpusu, həm futbolçular bu barədə, bu yöndə yaxşı işlər görmüşdülər ki, futbolçular nəyin bahasına olursa olsun gol vurmağa çalışırdılar, azarkeşləri sevindirməyə çalışdılar və oyunun özü də oyun baxımından, keyfiyyət baxımından heç də pis deyildi, amma yenə də əfsuslar olsun ki, müdafiədə ciddi səhvlərə yol verir. Yəni, iki mərkəz müdafiəçimiz hələ də bir-birini tam olaraq başa düşməyiblər. Bu da yəqin ki, başa düşüləndir ki, yəni müdafiəni ümumiyyətlə illərlə qurursan, amma yəni 1-2 oyunun içində bu iki oyuncu bir-birini başa düşməyə doğrudan da çətindir. Və onun nəticəsi olaraq da yaxşı qollar vırdıq, yaxşı hücumlar qururduq, amma əksinə olaraq da müdafiədə ciddi səhvlərə yol verdik ki, rəqib bundan istifadə elədi. Aslan, düzdür. Bu əgər o 3 nəfər çıxarılmasaydı, necə düşünürsən? Yəni müdafiə daha etibarlı ola bilərdimi? Düşünmürəm, yəni elə də böyük ciddi səhvlərə yol verir. Müdafiənin mərkəzində mənə elə gəlir ki, Mitrevski də oynasaydı, eyni səhvləri elə birinci oyunda da buraxırdılar. Yəni mənə elə gəlir ki, elə bir böyük bir dəyişiklik olmayacaqdı. Buyur, Emin. Yox, yəni burada bir məqama toxunmaq istəyirəm. Bax, mən heyətə baxıram. Sağ cinah müdafiəçisi mövqeyində gənc Emin Mehdiyev oynadılar. Emin Mehdiyev yaxşı futbolçudur, ümumiyyətlə perspektivi də var. Amma əsasən öyrəşmişik ki, Emin hücuma meyilli futbolçudur. Niyə o sağ cinah müdafiəçisi oynadı ki, səhvlərdən biri məhz onun üzündən oldu, qol gəldi qapımıza? Bax, mən bir sual verim burada Neftçinin məşqçilər korpusuna. Misal üçün götürək ki, Rahim Məlikov komandadan çıxarılmayıb, qovulmayıb, sadəcə zədələnib və ya cəza alıb. Onun yerinə kim nəzərə tutulurdu oynasın ki, bugün belə biraz gözlənilməz vəziyyətə düşüblər. Və mənə maraqlı gəlir ki, nə üçün misal üçün Tərlan Quliyev oynamadı müdafiəçi mövqeyində? Çünki bu müdafiəçidir, sən onu yaxşı tanıyasın Aslan. Tanıyıram. Kərim Diniyev niyə o mövqeydə oynamadı? Yəni Emin Mehdiyev yaxşı futbolçudur və yaxşı da oynadı. Amma müdafiəçi olaraq o həmin mövqeyi doldura bilmədi. Məsələn, Emin, mən bir şey deyim ki, yəni hansı oyunçunun oynayıb oynamadığını bu studiyadan demək bir balaca çətindir. Yəni bir məşqçi olaraq da, yəni hal-hazırki vəziyyətdə, yəni həmin durumda, yəni oyundan bir gün öncə oyuna qədər məşqlərdə düşünürəm ki, kim özünü daha yaxşı hiss eləyirsə, yəqin ki, Rahim Məlikovun olmaması nəzərə tutulmamışdı. Yox, yəqin ki, yəni ancaq qabaqlarında ən azından bir həftə vaxtları var idi. Yəni bu bir həftə ərzində kimi qoyacaqlarını, nə edəcəklərini düşünürəm ki, fikirləşiblər. Yəni sən elə düşünürsən ki, Emin Mehdiyev yəni əvvəldən düşünülmüşdü ki, Rahim Məlikov ya cəzalansa, hey, ya zədələnsə həmin bölgədə yox. Yəni düşünürəm ki, əvvəldən fikir yox idi bu belə. Yəni çünki prompt tam razılaşdım bu fikirlə və mən müəyyən əlavələr eləyim. Aslan bax bildirir ki, yaxşı ki 2-2 oynadılar. Təbii ki, biz də sevindik. Çünki ən azından ölkəmizə reytinq xala gətirdilər. Amma tarix boyu nəzər salın, Neftçi Geyb Anderlechtdə 5-0 uzandan sonra 0-5 daha doğrusu. Gəldi burada 1-0 uddu. Qarabağ ötən mövsüm getdi 1-4 Brügge uduzdu. Gəldi burada uddu. Yəni bu bizim klublarımızda elədir ki, hər nəysə buna məğlub olurlar olsunlar. Öz azarkeşləri qarşısında bir növ bəraət qazanmağa çalışırlar ki, həm də reytinq xala qazandırsınlar. Bu baxımdan Neftçi, yəni belə deyək, 100% də olmasa 50% qarşısına qoyduğu məqsədin öhdəsindən gəldi. Amma bax belə bir ifadə eşitdim mən Tərlan Əhmədovdan ki, Neftçi son 10 ilin ən güclüsüdür. Məsəl üçün mən düşünürəm ki, qətiyyən elə deyil. Ümumiyyətlə Tərlan Əhmədova mənim bir şəxsiyyət kimi hörmətim var. Bir neçə dəfə ünsiyyətimiz də olub, savadlı adamdır. Savadan da şübhəm yoxdur. Amma bir anlıq gəlin baxaq ki, 2004-2005 mövsümündə Neftçi o zamanlar Rövnə Qablayan rəhbərlik etdiyi Neftçi oynamışdı CSKA ilə və Bakıda 0-0
səfərdə 0-2 hesablı nəticə qeydə almışdı. Həmin Neftçini məğlub eləyən CSKA getdi UEFA kubokunu qazandı və Super kubokunu qazandı. Yəni gəlin bir gün bu gün müqayisə elə həmin Neftçi güclüdür, yəni indiki Neftçi. Yəni açıq-açıq görünür fərqi. Yəni mən öz tərəfimdən deyim ki, şəxsən mən heç bir komandanı, yəni illər keçdikcə zaman dövründə heç bir komandanı bir-birinə müqayisə etmək başqa düzgün deyil. Amma bir fakt var da, bir reallıq var. Bu gün göstərməyən Neftçi niyyətini Zaur Tağızadə kimi futbolçunu, Mahmud Qurbanov kimi. Söz yox, yəni o cür futbolçular yoxdur. Vidadi Rzaev kimi. Mən bir şey deyim, mən əl sahib sənin fikrini bilmək istədim. Bax, bu gün biz danışırıq ki, Emin də həmişə biz çalışmışıq yəni ehtiyatda olan, əvəzicilərdə olan gənc perspektivli futbolçuları önə çıxaraq, işıqlandıraq. Tək Neftçini qoyaraq, bu gün gündəm Neftçidir. Ümumiyyətlə, mənim fikrim belədir ki, Azərbaycan komandalarında belə bir bəla var. Nə var? O ehtiyat oyunçular skamyası həmişə bir zəif getmişdir Avrokuboklara. Sən necə düşünürsən? Yəni, bu dəfə də Neftçi də belə deyib, bu bəlanın badına yetmədi ki? Məncə, düz buyurursan, Neftçi bu günləri bəli, ehtiyat skamyası kasad olan klublarımızdan biridir. Bütün klublarımızda dərd budur. Neftçi bu günləri Avropa indi liqasına gedir. Çempionlar liqasında belə deyək, o heyət, o ehtiyat skamyada oturacaq heyətlə gedəsi heyət deyildi. Razıyam, Rahil Məlikov birinci oyunda komandada idi ehtiyatda. Saşa Yunusoğlu deyək, təcrübəli futbolçulardan da ola bilər. Eləşir, amma bəli, bu günləri Rahil getdi, kimlərisə qovdular, Mitrevski getdi, artıq Neftçinin problemləri üzə çıxmağa başladı. Bax bu günləri indi Emin adaşından danışdı, belə deyək, Emin haqqında danışdı, yaxşı futbolçu olmasından, amma oyunla bağlı dedi, zəif təsir bağışladı. Çünki hücuma meyilli idi müdafiədə. Zəif yox, sadəcə belə deyək də, cinah müdafiəçisi kimi hücumlara yaxşı qoşulurdu, amma öz mövqeyini bağlamaqda çətinlik çəkirdi. Məsələn bir qolda səhv elədi. Yəni müdafiəçi kimi qənaətdaşı. Amma mənə elə gəlir ki, oyunda biz oyun boyu görürdü Tərlan Əhmədov həmişə onu Vobayın yerini bağlamağa çağırırdı. Çünki Vobay sırf winger kimi oynayırdı həmin oyunda. Topu öz cinahından götürüb rəqibin müdafiəsinin mərkəzinə doğru girirdi. Emin də həmin cinahla irəliləməli idi. Emin burada ehtiyat edirdi. Nədən? Geri qayıtmaq məsələsi var idi. Aslan onu yaxşı bilər, ondan qorxurdu, çəkinirdi. Amma belə getsə, Emini o belə deyə cinahda otuzdurmaq olar. Mən inanıram ki, orada yaxşı bir futbolçu olacaq. Amma ki, bir də üzr istəyirəm. Bax, son oyunda belə deyək, indi yəqin çempionat oyununa gələcək, ondan bağlı danışacağım. Amma son oyunda, bu cavab oyununda, Apoel ilə cavab oyununda, Neftçi bir daha göstərdi ki, ona Neftçinin problemi qovulan futbolçular deyil. Mitrevski ən azından bəli, meydanda olmalıydı. Aslanla mən orada razılaşmıram ki, həmin Mitrevski də olsaydı belə olacaqdı. Yox, Apoel məhz Bakıyə hesabı qoruyub, belə deyək, heç-heçiyə gəlmişdi. Neftçi bir daha vurdu. Apoel də cavabım vurdu. Neftçi ikinci vurdu, Apoel cavabım vurdu. Bir də özür istəyirəm, fikrimi çatdırım sonra. Bu o deməkdir ki, Neftçi ciddi islahatlar gedməlidir. Bu komandada Neftçinin problemi Rahil Məlikov deyil idi. Problemləri idi, düzdür. Amma vaxtında atılan attım deyildi. Hər halda atdılar, düzdür. İndi mən o... Əli, sənə bir də sual verin. Bax, Rahil Məlikovla bağlı. Bax, fərqi yoxdur, zəif oynayıb, güclü oynayıb, səhv onun olub. Səncə bir komanda kapitanı ilə belə sağollaşmalı idi? Mən sizə deyim, Rahil Məlikov bir komanda kapitanı ilə belə sağollaşmalı idi, sağollaşmamalı idi. Rahil Məlikov bir kapitan öz formasını yerə çırpmalı idi mi? Bax, problemlər. Onda gərək o zaman çıxardı. O zaman çıxardı. Bəli, mən razıyam. Problemlər o dövrdən gəlmişdi bu dövrədə. Ondan sonra Rahil Məlikov komandanın yenə sevimlisi idi. Nə idi, bağışladılar, nə inədilər. Amma bir kapitan öz formasını, belə deyə də, bayrağıdır onun, nə rəmzidir, nə idi. O formanı yerə çıxmaq. Sən razılaş ki, sən bugünkü o sual mən sənə verəm bugünkü gündən. Sən qayıtdın yenə 6 ay əvvələ, 7 ay əvvələ. Başa düşdü, yenə 7 əvvəl olmuşdu, bağışlanmışdısa, bugün belə mən düşünürəm ki, baxın, elə şeylə var ki, mən deyirəm, orada Neftçinin bəzi addımlarında anlayışım da var, razıyam. Amma bugün söhbət Neftçidən gedmək, istənilən klubumuz kimdənsə ayrılırsa, bunu biraz başqa şəkildə sivil formada. Biz o belə eləyirik. Sivil formada Raili bağışlamışdılarsa, onda Raili də incinməsin. Yəni o vaxt hörmətsiz deyilmişdi, bu da bu dəfə. Mən tamamilə razıyam sənə. Rail ən azından çıxıb nəyidə günahlandırıldığın, nəyidə niyə görə bu tipdə qovulmağın ispat eləməli idi ki, mən buna layiq deyilirdim. Rail susub gedibsə, deməli Rail hər şeylə razılaşır. Əslində, Rahil öz, belə deyim, qüruru, Neftçidən bu cürünə qovulmamağına etirazın özü çıxıb qorunmalıdır. Mən onun yerinə danışmalı deyiləm. Mən sadəcə qiymət verəm ki, bəli, Rahil Neftçidə ən zəif vətlərdən biri idi. Rahil də getdi. Mitrevski amma
səhv addım idi. Mitrevski getməli deyildi. Amma Əli, bax, sən mənimlə razılaşarsan ki, birinci oyunda da mərkəz müdafiəsində buraxılan səhvlər, ikinci oyunda buraxılan səhvlər qədər idi. Yəni, az da deyildi. Aslan, amma yəni, onda, bu problem onda deyil. Yəni, bunda deyil. Bəlkə mən nə demək istəmir, daha yaxşı sən başa düşərsən və daha yaxşı sən çatdırarsan. Mitrevski həmişə öyrəşmişdi, belə sonuncu müdafiəçi kimi. Bəli, vaxtı ilə Spartak amma, Moskvasında da oynayanda. Amma gəl görək, birinci oyunda Mitrevski necə oynayırdı? Xətti müdafiə nə oynayırdı Neftçi? Sonuncu müdafiəçi yox idi. Rəqib arxaya daha tez keçirdi. Mitrevski həmişə da arxada daha inamlı oynadı. Mitrevski indi həm xətti müdafiə ilə qabaqda, həm də bu müdafiənin arxasına keçilən toplar üçün arxaya qaçmalı idi. Yox, yəni müdafiənin arxasına atılan toplar üçün kim yaxındırsa, yəni hücum hansı tərəfdən gəlirsə, həmin müdafiəçi düşməlidir bir qaçırdı, Mitrevski qaçırdı. Bertucci qayıda bilmirdi. Bəs problem, yəni problem bunların hamısında, yəni dörtlü müdafiənin hamısında bu səhvlərə yol verdi. Amma əsasən bir tutucu da cəzalandı. Bax bu gün daha maraqlı bir səhnə olar. Apoel'la oyun var qarşıda. O Apoel ki, ötən il Çempionlar Liqasında 1/4 final mərhələsinə qədər addıyıb. Və bu gün gəl ondan sonra qədər güclü rəqibdir. Çox güclü rəqibdir. Bilmirəm maliyyə hesabına görə kim üstün olar Neftçi ya Apoel. Hər halda məlumatlar var ki, Neftçi. Yox, Avro kuboklar sübut edir. Bu heç bir Avro kuboklar sübut demək deyil. Bu gün hər şey pul hər şey demək deyil. Və əgər belə deyək, düzgün iş aparılmırsa, istəyir milyonlar, 100 milyon olsun, alınmayacaq. Ən azı Manchester City misal üçün gör neçə il sərf edir o qədər milyonların qarşısında. Yenə düzdür çempion oldu İngiltərədə, amma yenə baxsız ki, Avro kuboklarda Çempionlar Liqasında damğasını qoya bilmir. Çünki Sir Alex Ferguson'un bir gözəl ifadəsi var ki, pul bəlkə də hər şeydir, amma tam hər şey deyil. Yəni müəyyən şeylər var. Pul çox şeydir, amma hər şey deyil. Nəyə Apoel'la baxın, nə təklif etsin. Ümumiyyətlə bir şey. Apoel düşməyimiz belə deyək, özümüzə xırda təsəlli versək. Bunların ardında Alkmaar var idi Hollandiyadan. İtaliya Interi, Partizan, Serbiya Partizanı və Newcastle var idi. Bəxtimizin gətirdiyini demək olar mı? Bunların hər biri düşməkdə bizdə ən çətinliklər yaradacaq. İkinci tərəfdən Apoel niyə görə bir balaca da olsa, dırnaq ucu qədər də olsa yaxşıdır nəyə görə? Çünki aşağı yuxarı oynadıqları Apoel oyunu, aşağı yuxarı oyun stilinə görə eyni olacaq, çünki sürətli hücumlar, qısa paslı ötürmələr və bəlkə də həmin oyunun biraz da keyfiyyətli forması. Və ona görə də mənə elə gəlir ki, yəni birinci oyunda buraxdığı səhvlərin üstündə daha çox işləyə bilərlər. Nəyin ki, məsələn, bir Interə qarşı oynayıb və yaxud bir Alkmaara qarşı oynasaydılar, onları başqa cür baxmalıydı. Məncə Apoel ümumiyyətlə münasib rəqiblərdən deyildi. Bax, biz indi hər zaman burada danışırıq ki, yəni digər klublar var, hansı düşsə daha yaxşı olardı. Amma bax, bugün bir reallıq var. Apoel son mövsüm baxın Çempionlar Liqasında hara kimi gedib. Mən, bu böyük bir özəllikdi. Böyük özəllikdi və sən o Newcastle'ın mən misal olaraq deyim də Newcastle son illər yoxdur onun Çempionlar Liqası və belə böyük təcrübəsi Avro kuboklarda. Amma İngiltərədə Çempionlar Liqası Inter olmasından təbii o da var. Amma bugün bir şey var ki, misal üçün biz həmişə misal gətiririk ki, mən ötən verişlərində baxaq Dinamo Zagreb hara getdi, bizi utdu. Filan komanda hara getdi? Bu konkret nə gedir? Onun yolu uzundur. Başa yəni bu baxımdan çətin rəqəm. Bizim danışığımızdan belə başa düşdüm ki, ümidsizlik var içimizdə də. Bu etiraf eləyək. Baxın, Aslan o vaxtı Qarabağın heyətində idi. Qarabağ Rozenburgu keçməyənə qədər kim inanırdı Qarabağ Rozenburgu keçəcək? Kim Qarabağın daha çox mərhələ keçəcəyinə inanırdı? Qarabağ həyatda bu şeyləri eləməlisən. Mütləq bir gec tez eləməlisən, sən daha güclü olasan. Sən amma, özündən güclünü qalib gəlməsin, heç vaxt güclü ola bilməz. Amma o yola, o məqsədə gedən yola baxdıqda... Yox, sən, o başqa məsələdir. Yəni, o başqa Qarabağın heyətində heç bir dəyişikliklər olmurdu, Qarabağın heyəti bir balıq təbii idi. Çünki bu günləri Neftçidə bəh-bəhlə bəyəndiyimiz, təbii ki, mən Zestafoyna oyunda, məsələn, Bertucci-ni gördüm, nəm cavab oyununda, bu şeyləri gördüm, bəh-bəhlə bəyəndiyimiz legionerlər bu günləri 2 gün ard-arda futbol oynayırlar, 2 günlə belə deyə də 2 gün sonra 2 gündən bir oyun oynayırlar və meydançadan şikayətlənirlər. Legionerlər 2 gündən bir oyun oynaya bilmirlər. Bu legionerlərlə bəli təbii ki çox güclü komandaların qarşısına çıxmaq çox çətindir. Mən sənə bir misal verim. Bir sual verim. Bax Qarabağı vurğuladın Rusenborgdan keçəndə. Sən bir müqayisə elə Qarabağın o heyətini, o futbolunu və Neftçinin bugünkü futbolunu oyun olaraq səncə eyni mən sənə deyim. Bax bu günləri Neftçidə son oyuna baxanda cavab oyununa, Apoel ilə cavab oyununa baxanda orada yeni nəsə irəliləyiş hiss edirsən. Nə idi irəliləyiş? Oyun üslubunda,